Öz Fəaliyyət Dərnəyimizin nümayişine başlayırıq. Beyləqan uşaqlarına salam. Beyləqan uşaqlarına salam. Qarabağ Azərbaycandır. Möcəmlə. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycan. Qalx ayağa. Qarabağ Azərbaycan. Tahir Əmiyə salam. Tahir Əmiyə salam. Şakir Əmiyə salam. Şakir Əmiyə salam. Vüsala salam. Sana salam. Sizinle işlemek çok çetindi. Sizden adam olmayıp olmayacaklar. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycan. Qarabağ Azərbaycan. Belki balaca bir antrakt elan edek. Antrakta ihtiyacı yoktur. Öz faaliyetiniz hele bundan ibarettir. Yok canım. Başla. Benim geçe cücelerim. Ben cücelerim bu ile. Bu da. Bir şey de benim.